Çox yaxşıdır. Sərhədləri ilə bağlı, əlbəttə, görünən sərhədləri yaxşıdır. Amma indi bəlkə bizim bilmədiyimiz bir şey var. Amma onlar özlərini çox sərbəst hiss edirlər. İçərilərində hüquqşünaslar da var, görünür. Hüquqi biliklərlə də bildirim təmin edirlər. Öz hüquqlarını, yəni onların anket məlumatları oxunanda özlərinin aparmaqlarından məlum oldu ki, hüquqi qayda qanunları, bu maddələri, zadı, öz hüquqlarım və məhkəmə prosesi haqqında kifayət qədər məlumatlara malikdirlər. Özlərini çox sərbəst aparırlar. Səhhətləri necə edəmlər? Vallahi dedim onu, səhhətləri pis deyil. Hər halda orada görünən, o barmaqlıqlar arasında görünən səhhət pis deyil. Mənəvi cəhətdən yəni özlərin yaxşı hiss eləyirlər, amma ola bilər bizim bilmədiyimiz, yəni sağlamlıq baxımından ola bilər kiminsə hansısa problemləri olsun, amma özləri də hesab eləyirlər ki, bu qurama bir ittihamdır və yaxın vaxtlarda ola bilsin ki, elə məhkəmə başa çatdıqdan sonra azad olunacaq. Məhkəmə ilə bağlı bəyanat zad vermədilər? Yox, çünki hələ ki hazırlıq icrasıdır. Elə bir bəyanat olmadı. Amma bunlar mən onların doğum tarixlərinə baxdım. Məsələn, 91